Axşamınız xeyir, əziz Kanal 3 izləyiciləri, Kanal 3 efirində 25 dekabr 2021-ci il tarixində Açıq Söz proqramının canlı yayınındayıq. Xoş gördük sizləri. Yenə gündəm, yenə də ölkə problemləri, yenə də nazirlərin açıqlamaları, yenə də Nigaran Qarabağ, yenə də hər gün üzləşdiyimiz problemlər. Bəzən bizə sual verdilər ki, siz elə həmişə problemlərdən danışırsınız. Zaten ülkenin efir mekanında, yani hakimiyetin öz nezaretinde olan ve hakimiyetin özünün bilavasitə, ister ASTV'den diğer kanallara kadar, hatta internet televizyalarında da onsuz hakimiyetin uğurlarından danışılır. Yani var mı? Bu özü de müzakereye açıldı. Olanlar da var, ama olmayanlar daha çoxdur. Son günler ülkede muavinetlerin, demeli, miqdarı artırılıb, bunun ölkə insanına nə kimi təsirlər olacaq? Onsuz da ölkədə bağlıq ayaq tutub yeriyir. Fransada Respublikaçılar Partiyasının namizədi əlini qolunu sallaya-sallaya Xankəndinə gəlib yedir. Biz zamanında bu barədə həyəcan təbli çalmışdıq. Azərbaycan sərhədləri Azərbaycan sərhədçiləri tərəfindən qorunmalıdır. Əgər Ruslar Laçında yerləşiblərsə və Laçına faktiki olaraq bizim nəzarətimiz yoxdursa, bu artıq Azərbaycanın faktiki olaraq ərazisinin ikinci dəfə işğalıdır. Bunu mən cəsarətlə deyirəm. Nəyə görə? Laçının ərazisindən keçib gediblər Xankəndinə. Yəni, Azərbaycanı saya salmadan Xarici İşlər Nazirliyi nota verdi, amma bütün bunlara baxmayaraq, onu göstərir ki, bu məsələdə Ruslar da ermənilərlə, eyni zamanda Fransız siyasətçi ilə, bilavasitə ermənipərəst siyasət yürüdür. Ölkədə problemlər çoxdur. Nazirlər özellikle əhalinin, əmək və əhalinin sosial müdafiəsi nazirinin son açıqlamaları cəmiyyətdə bir mənalı şəkildə bir şok effekti yarattı ki, nazir də bir ölkədə uşaqların uşaq artımı ilə bağlı dövlət öhdəlikli deyil deyə bu qədər genofondu hədəf alan mesaj verərmi? Və yaxud da təhsil nazirimizin açıqlaması da cəmiyyətdə bir mənalı qarşılanmadı. Nə baş verir? Yeni gənc nazirlərimiz niyə özlərini bu şəkildə xalqdan uzaqda hiss edirlər? Xalqı tanımırlar mı gerçəkdən? Bütün bu suallara, bu və digər suallara cavab verməkdən ötürü Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev təxminən bir saada yaxın proqramımızın qonağı olacaq. Elşad bəy, sizi salamlayırıq. Hoş gördük Rüfət Bey, sizi ve tamaşaçılarımıza salam verin. Çok teşekkürler, sağ olun, var olun. Elşad Bey, belki de esas derdimiz olan, yine de dert olarak kalan Qarabağdan başlayaq. Elə Respublikaçılar Partiyasının namizədi Valeri Kresin Xankəndinə gəlməsi. Bax, bununla bağlı başa düşürük. Xarici İşlər Nazirliyi bəyanat verdi, daha doğrusu qara siyahıya saldı. Personla qurat elan edildi həmin xanım. Amma bu qədər bizim torpağımızda yenə də erməni və erməni pərəstlər, eyni zamanda Rusiyanın süpəramlad altında torpağımızda yerləşmiş qoşunları açıq etiraf edək ki, at oynadılar. Yəni biz ancaq uğurlardan danışırıq. Prezident dünən Şuşada olub, çox gözəl. Bugün bir qrup Azərbaycanın QHT sektorundan, hakimiyyətin nəzarətində olan medialardan xeyli adamı Qulafərdinə turist gəzintisinə aparılır. Mən bunu sevinirəm ki, çoxumuz o torbaqlarımıza gedirik. Amma problem həll olunmamış qalıb, problem yarımçıq qalıb. Mən istəyərdim ki, bir Qarabağdakı bu duruma, kim əlini qolunu sallaya-sallaya gəlib Qarabağa gedir istənilən Azərbaycanın yurisdiksiyasında, defakto yurisdiksiyası, defakto olmasa da, de yure Azərbaycanın yurisdiksiyasında olan bir torpağa necə bu şəkildə gəlib yedirlər? Deməli, fakt olaraq oranı Azərbaycan hesab eləmirlər ki, Azərbaycan rəsmi Bakı ilə razılaşmaq istəmirlər. Lütfən izləyicilərdən xahiş edirəm, bizim efiri bəyənin paylaşın ki, təxminən 55 dəqiqəyə yaxın hələ Elşad bəylə bərabər olacaq. Buyurun Elşad bəy. Çox sağ olun, suala görə çox maraqlı sualdır, zamanında verilən sualdır. Mənə elə gəlir, biz ilk növbədə real vəziyyəti dəqiq qiymətləndirməliyik və real vəziyyəti açıq bəyan eləməliyik. İndi bir qisim deyir ki, bu məsələ bir dəfə həll olunub, bir qisim deyir ki, ümumiyyətlə heç nə həll olunmuyor. Amma realıqda vəziyyət necədir?
Reallıqda vəziyyət odur, biz işğal altında olan torpaqlarımızın təqribən 80-85%-ni düşməndən azad eləmişik. Amma bizim təqribən 15% o işğal altında olan ərazilərimiz vardı. Onun 15%-i hələ də düşmən işğalında qalmaqda davam edir. Faktik olaraq qondarma qurumun yerləşdiyi ərazi Azərbaycanın yurisdiksiyasından de facto kənardadır. Azərbaycan qanunları orada işləmir. Azərbaycanın suveren hüquqları orada tanınmır. Bu reallıq faktdır. Ona görə də bu reallığı biz dəqiq qəbul eləməliyik. Yəni real vəziyyət budur. Orada Azərbaycan faktik olaraq Azərbaycan qanunları işləmir. Ermənistan qanunları işləyir. Onların dili də ermənicə yazırlar, işləyirlər. Faktik onların müəssisələri Ermənistanla bağlıdır, Ermənistanla işləyirlər. O əraziyə istənilən vaxt əlini qolunu sallayasalar, Ermənistan istənilən rəhbərində olan adam gələ bilər, kənar adam gəlib gedir. Fransadan neçənci prezidentliyə namizəd ki, bu meydan oxumaqdır. Sakitcə gəlirlər, keçirlər, geri qayıdırlar. Onu nəzərə alaq ki, bütün bunları yaradan Rusiya sülh məramlarıdır. İşğalçı Rusiya ordusudur, sülh məramlar adı altında yerləşib orada və Azərbaycanın təkliflərinə baxmayaraq, deməli, təziklərinə baxmayaraq, Azərbaycanın təkliflərinə baxmayaraq, istənilən var, istənilən adam ora buraxırlar, gedir, gəlir. Real vəziyyət budur. İndi bu başqa söhbət mövzulara keçərik. Amma bir faktı mən diqqətinizə çatdırım, Rüfət bəy. Nədənsə Azərbaycan mediasında demir, bizim siyasilər də demir. Siz bilirsiniz qondarma qurumun büdcəsinin xərcləsinə qədərdir, hörmətli Rüfət bəy. 435 milyon dollar. 435 milyon dollar. 2020-ci ildə bunların büdcəsi olub 247 milyon dollar. 2 il ərzində təqribən 2 dəfə yaxın artırıblar. Bunun 286 minini Ermənistan Respublikası verir. Qalanı kim verir? Orada iş yox, güc yox. Kim verir? Hansı məqsədlə verir? Niyə verir? 435 milyon dollar elə belə zarafat bir şey deyil. Deməli, İstər Ermənistan olsun, istər iri güclər olsun, açıq, gizli, o bölgədə, o separatizm meydlərini saxlamaq üçün, o bölgədə ermənilərin yerləşdirilməsi üçün, o bölgədə hər hansı bir status vermək üçün küllü miqdarda vəsait verilər olur. Yəni, ARAİK-in nəzarətində olan bu qondarma qurumun büdcəsinin xərcləsi 435 milyon dollardır. Orada da, indi bizim informasiyaya görə belə təqribən 25 min adam yaşayır, bəlkə 25 min də yox. ARAİK deyir ki, 120 min yaşayır orada. Yəni, biz bundan götürməliyik ki, bu boyda vəsait verilir ki, o adamlar oradan getməsin. Adamlar qalsın orada. Orada bir qurum təsis eləsinlər. Yəni, reallıq budur. Biz bunu millətimizə açıq deməliyik. Kimin maraqları var, hansı maraqlardır, hansı iri güclərdir, hansı qaydada təziz verilir, bu reallığı biz deməliyik. Siyasət mümkün olanı həyata keçirmək elmidir. Mən düşünürəm ki, kimin əlində imkan olsaydı, yəni kim hakimiyyətdə olanda, müxalifətdə olanda, sadə insanlar da çox istəyərdilər ki, bir dəfəlik məsələmiz həll edir. Onu da açıq deyirəm ki, Azərbaycan ordusu Xankəndidən girmişdi. Bizim bəzi komandirlər var ki, oradan çıxmaqdan imtina edirdilər, açıq. Onlar bizim milli qəhrəmanlarımızdır, imtina edirdilər. Amma reallığın ondan ibarət oldu ki, Azərbaycanı oradan çıxartdılar. Rusiya başda olmaq şərtinə faktiki Rus qoşunları girmişdi. Fransa iri güclər Azərbaycanı oradan çıxardı. Yəni bizim real vaxt vəziyyətimiz budur. Azərbaycan nə eləməlidir? Azərbaycan çoxlu iş görməlidir. Bu Azərbaycan belədir ki, dünyada belədir. Xarici siyasət, daxili siyasət bunlar bir-birini tamamlayır. Bizim deyək, xarici siyasətdə xeyli dərəcədə çevik bizim işlərimiz olur. Amma daxili siyasətimiz bunu tamamlamır. Misal çəkdim, deyirəm ki, bunların büdcəsi 435 milyondur. Bizim büdcəmiz 15, 16, 17 milyarddır. Bizim olmalıdır 35, 50, 75. Yəni xeyli işlər var ki, bunlar üçün vəsait lazımdır. Gördünüz, bax vəziyyət budur. Azərbaycan həmin o prezidentliyə namizədi arzu olunmaz şəxs elan edib. Düz edib, Azərbaycan cəmiyyəti etiraz elədi buna. Azərbaycan siyasi dairələri də etiraz elədi. O nəzərdə tutaq ki, Fransiya ilə Azərbaycan arasında xeyli iqtisadi əlaqələr mövcuddur. Təqribən 60 iri şirkət fəaliyyət göstərir Azərbaycanda. Total başda olmaq şərti ilə Azərbaycan vasitəsi ilə xeyli də pul qazanırlar. Başqa deyək ki, iri işlər də görülür Fransanın özündə, digər yerlərdə. Ona görə mən düşünürəm ki, Azərbaycan hökuməti və yaxud onun işləyən o komandası kimlər varsa,
ister Total'dan olsun, ister diğer şirketlerle alaka kuranda aynı zamanda hem de onların üzerine bu lobbyçilik faaliyeti yüklemelidir. Dünyanın her yerinde belirtir. Təəssüflər olsun ki, Fransa tərəfdən belə bir şey görünmür. Real vəziyyətimiz budur. Azərbaycan nə eləməlidir? Bunun üçün Azərbaycan Laçın dəhlizini nəzarətə götürməlidir. Biz dəfələrlə deyirik. Nə qədər Laçın dəhlizi nəzarətdə deyil, belə hoqqabazlıqlar davam edəcək. Bunu Laçın dəhlizini nəzarətə götürmək üçün də görünür Azərbaycanın gücü çatmır. Türkiyənin də görünür hələ bu məsələlərə gücü çatmır. Fakt odur ki, Rusiya burada istədiyini edir və Rusiyada birisi Putin'in Macron'la da görüşü olmuşdur. Amma bunlar bu bizim istəmədiyimiz xüsusatlardır. Amma onu da nəzərə alaq ki, bu müddət ərzində bir xeyirdə biz müəyyən işlər görmüşük, görməliyik. Misal üçün, işğal olunmuş ərazilərdə birisi bu kommunikasiya xətləri çəkilir, infrastruktur qurulur, ordumuz yerləşir, dünəndə daha komandoslarını göstərirlər ki, bir briqada yaradılır. Bu işlər də görür, amma təbii ki, bunları reallaşdırmaq üçün hökumətin bir əməli fəaliyyəti lazımdır. Ölkəyə vəsait, ortaya vəsait qoymalıdır. Vəsaitin qoyulması üçün Azərbaycan büdcəsinə bir vəsait toplamalıdır. Və Azərbaycan vətəndaşı gücdə olmalıdır. Sadə, sıravi Azərbaycan vətəndaşı gücdə olmalıdır. İndi bir əksiz toxundunuz, deyək ki, uşaq puludur, sosial müavinətlər məsələsi. İstəyərdim hələ o mövzuya bir keçid eləyək, Elşad bəy. Azərbaycan insanı güclü olmalıdır. Azərbaycan insanı güclü qidalanmalıdır ki, güclü olsun. Elə deyilmi? Bəli. Və Azərbaycan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, bəzən izləyici də haqlı olaraq bizə deyə bilər ki, Sahil Babayev kimdir ki, Sahil Babayev əgər özünə müavin təyin edə bilmirsə, birbaşa prezident təyin edirsə, Sahil Babayev orada marionetka rolunda ola bilər uzağa başı. Amma faktik olaraq bu adam açıqlama verir və verdiyi açıqlama da əsasında da məsuliyyət daşıyır. Yəni deyir, uşaqları artırmaq, uşaqların sayını artırmaq dövlətin vəzifəsi deyil. Yəni dövlət bununla bağlı öhdəlikli deyil. Axı bilirsiniz, burada artıq genofond məsələsi gəlir gündəmə. Sahil Babayevlə bağlı bir mənalı yanaşma mövcud deyil. Sahil Babayevin hətta etnik mənsubiyyətinə qədər belə sosial şəbəkələrdə müzakirə olur. Yəni bu adam gerçəkdən bu dediyi sözün məsuliyyətini dərk etmir. Yəni gerçəkdən mi o anlamır ki, bu ölkədə uşaq pulu verilmirsə, insanların onsuz da ağırlaşan həyatı daha da ağırlaşa bilər. Bəlkə bu uşaq pulu uşaqların doğru düzgün qidalanmasına, bəlkə onların intellektual imkanlarının artırılmasına kömək edə bilər. Və çox ciddi, çox böyük rəqəmlər açıqlanır. Heç olmasa bir neçə il rəqəmini, yəni 2,3 milyard təxmin edilir. Yəni il ərzində uşaq pulunu verilməsi. Yəni zaten bu ölkənin yeraltı, yerüstü sərhədləri bu millətindirsə, verməlisən. Mən açığı deyim sizə, haşiyə çıxıram, Elşad bəy, üzr istəyirəm. Mən ölkələrdən siz də getmişsiniz, mən də getmişim. Bu qədər sadə tikintilərin şahidi olurdum. Məsələn, yeraltı tunellərin şahidi olurdum yol ötürücülərini. Deyirdim, nəzə bunlar mərmər deyil. Deyir ki, o insanlar onu istəmir. İnsanlar rifah istəyir. Yəni, əgər sosial dövlət deyirsənsə Azərbaycana, sən bu insanların uşaq pulunu kəsirsən, indi çox minimal pensiyaların məbləği güya artırılır. Hətta 240 manata qədər olanlar artırıldı. 240 manatdan yuxarı zaten məbləğ deyil. Onlar artırmaya deməli, aid edilmədi. Yəni, durum olduqca ağırdır. Gerçəkdən mi, Elşad bəy, bir partiya sədri kimi, siz nazirin bu açıqlamalarını necə dəyərləndirirsiniz? İlk növbədə ondan başlayaq ki, problemlərin ciddi bir kökü sistemlə bağlıdır. Nə qədər ki, inzibati amirlik metoduna əsaslanan idarəçilik sistemi Azərbaycanda mövcud olacaq, nə qədər ki, azadlıq boğulacaq bütün sahələrdə, bir olacaq. Bu bir tərəfdən belədir. İkinci tərəfdən də kadr seçimində Azərbaycan ciddi problemlər var. Kadr seçimi elə bir inkubator kimi bir əldən çıxır, deyək ki, bir dairədən çıxır. Bunların da aydın görünür ki, bunların düşüncəsi Azərbaycan xalqına yönəlik düşüncə deyil. Adamlar yüksək dövlət vəzifəsi tuturlar, amma gördükləri işin mahiyyətini bilmirlər. Bir də deyək ki, uşaq pulu deyir, uşaq pulundan bağlı bu uşaq pulu olan nə olan şeydir, bunun fəlsəfəsini adam başa düşmür. Deyir ki, ölkədə nə qədər deyim, 2,7 milyon uşaq var. Bu 12 aya vuranda bunlara 100 manatdan verəndə təqribən 10 il ərzində
deməli 30 milyarddan çox vəsait xərclənməlidir. Uşaqların sayını artırmaq dövlətin vəzifəsi deyil. Bilirsiniz, cəfəng bir şey danışır. Yenə deyirəm, bu uşaq pulunu vermək, bunlar eləyir ki, dövlət öz vətəndaşına dilənçi pulu verir, yetim pulu verir, yesir pulu verir. Bir, dövlətin lütfüdür bu uşaq pulu vermək. Uşaq pulu vermək dövlətin lütfü deyil, dövlətin vəzifəsidir. Öz gələcəyini qorumaq üçün dövlət yeni nəsli yetişdirməlidir. Yeni nəsil sağlam yetişməlidir. Yeni nəsil savadlı yetişməlidir. Yeni nəsil rəqabətə davamlı yetişməlidir. Bunun üçün dünyanın bütün inkişaf eləmiş ölkələri öz uşaqlarının təminatını əvvəlcədən görürlər. Yəni gələcək nəslin təminatını verirlər ki, uşaqlar sağlam böyüsün, savadlı böyüsün, deyək ki, perspektiv baxımından, yeni düşüncə tərzinə uyğun şəkildə uşaq böyüsün. Yəni bu uşaq pulunun fəlsəfəsi budur. Dövlətin borcu, vəzifəsi bunu verməkdir. Müxtəlif cür bizim iqtisadçılar da misallar çəkiblər. Ayrı-ayrı cür və cür təkliflər var. Bir uşaq pulu fondu yaradılmalı. Bizim neft fondunda kifayət qədər vəsaitimiz var. Eyni zamanda dünyanın müxtəlif yerlərində, Azərbaycan özündə xeyli sayda da iş adamı da var, ayrı-ayrı dövlət qurumları da var. Məsəl üçün bu uşaq fonduna maliyyə yardım edə bilərlər. Yəni köçürə bilərlər. Yenə deyirəm, gələcək nəsil üçündür. Bu Sahil Babayev uşağı deyib döyüşən deyil. Deyil, Cabbarovun, o bizlərin, bu bizlərin, bunların heç birinin, prezident aparatında oturanların heç kəsin uşağı deyib döyüşən deyil. O kimin ki uşaq buna ehtiyacı var. O uşaqlar gedib qalan bizim 15% ərazimiz işğaldan azad edilməlidir. Və yaxud da ki, Ermənistan bizim ərazi, dədə-baba torpaqlarımızı illərlə işğal altında saxlayıb. O əraziləri həmin uşaqlar, uşaq buna ehtiyacı olan uşaqlar gedib azad edilməlidir. Və bunun fəlsəfəsi də ondadır. Ki, gələcək nəsil, bax, həmin o azad eləmək qüdrətində, gücündə olan, istəyində olan həmin bu nəsilə bu vəsait verilsin. Bu Sahil Babayı başa düşmür. Sahil Babayı niyə qoyurlar ki, elə adam ora qoyanda təbii ki, etdiq mənsubiyyəti də bəllidir. Ümumiyyətlə, bu seçilənlərin əksəriyyətində nəsə bir mütləq bir küsur var, ayrı-ayrı sahələrdə belə götürəndə, elə bir qəsdən qoyur. Buna görə problem var, bir. İkinci də, bax, bizim iqtisadçılar var. Bunlar da görürsünüz, indi ölkələr tanınırlar, az çox başlayırlar. Hökumətə vəkillik eləmək, hakimiyyətə vəkillik eləmək. Bizim büdcəmizdə vəsait bu qədərdir. 100 manatdan versək bu qədər olar. Siz kimsiniz? Siz hökumətin vəkili zadısınız. Sizin borcunuz, vəzifəniz ölkədə iqtisadçının, maliyyəçinin borcu vəzifəsi olduğu təklif versin ki, Azərbaycan büdcəsinə hansı mənbədən vəsait gətirmək olar. Bizim ən ciddi problemimiz, hörmətli Rüfət bəy, bizim büdcəmiz azdır, balacadır. Azərbaycan potensialına görə bu büdcə azdır. İndi bizim büdcəmiz deyək ki, 16 milyard, 17 milyard olmayıdı. Orada 35, 50 nə olardı? Deməli, 2 qat artıq verə bilərdik. Biz bir ölkədə ona görə deyirəm ki, bütün sahələrdə bir fundamental islahatlara yetməliyik. Ölkənin iqtisadiyyatı azad olmalı. Azad məhkəmə olmalıdır ölkədə. Azad seçkilər olmalı. Hakimiyyət bölgüsü təmin olunmalıdır ki, nəhayət doğruluq, quldurluq, büdcənin talama aradan götürülsün, monopol aradan götürülsün. Və bizim bir böyük büdcəmiz olsun Azərbaycan xalqının əziyyətinə, zəhmətinə, qabiliyyətinə, potensialına uyğun. Biz də oradan uşağımıza pul verə bilək. Bir, ikinci də bu Azərbaycanın Allah verib də belə enerji resursları var. Düzdür. Qardaş, yaxşı, bu hakimiyyətdə olana bütün hamıya çatdı elədir. Bu ölkənin bu yetim yesir, bu uşağına çatmır. Bu qoca ahıl yaşda olanına çatmır. Onlara ne çatmasın? Bu pay nədir? Bu Sahil Babayın dədəsinin Rafiqin payı var, uşağının payı var. İndi bəs bu sadə insanların, o şəhid oldular. Bir də çıxmışdı, bir də artist də çıxmışdı, 5 dənə də verirlər. Şəhkədə, çoxuqda danışır ki, padvalda rayonundan gələ padvalda uşaq doğurlar. O padvalda doğulan uşaqlar ərazilərini işğaldan azad elədi. O ponçuk uşaqlar gedib azad eləmədi, padvalda doğulanlar azad elədi. Ona görə padvalda doğulan uşağa da uşaq pulu vermək dövlətin borcu vəzifəsidir. Biz bundan yapışmalıyıq. Yoxsa indi üçün müxtəlif rəqəmlər deyirlər. Az verir, çox verir. Ümumiyyətlə az verir, çox verir. Yenə deyirəm, bu fəlsəfə bu olmalı. Gələcək üçün bir uşaqlarımızı savadlı, sağlam, yeni düşüncə tərzinə uyğun böyütməliyik. Almanya 2. Dünya Müharibəsindən sonra texniki elmlərə üstünlük verdi. SSR də udmuşdu. SSR də sağa, sola, deyək ki, ayrı-ayrı ölkələrdə ordu saxlamağa, nə bilim mən, qoşun saxlamağa, belə boş, mənasız yerlərə pul ayırdı. Kimi irəli düşdü? Almaniya qabağa düşdü. Biz də ölkəmizi irəli aparmalıyıq. Yenə deyirəm, bizim büdcəmizə də baxaq, Hollandiyanın büdcəsinə də baxaq. Hollandiyanın büdcəsi gələk təqribən 400 milyard dollar. Bir şirkətlər var, deyək ki, o şirkətləri götürək,
Bu şirketlerin büdcəsi qədər bizim büdcəmiz yoxdur. Bu da bizim potensialımız ara gir. Ona görə buradan yapışmaq lazım. Azərbaycan inkişafı üçün, Azərbaycan inkişafı üçün bu şərtlər nədir? Şərt odur, azadlıq vermək lazım. Azadlıq, azadlıq vermək lazım. Bizim hökumət də azad olmalı. Hamısı azad olmalı, iqtisadiyyatımız da azad olmalı. Yoxsa bax indi deyirsiniz pensiya ilə bağlı deyirsiniz. Nə qədər oldu? İndi 240 manat oldu da minimum pensiya. Düzdür Fətvə. 240 manata nə etmək olar? İzləyicilərimiz onunla bağlı suallar veriblər. Mən istəyərdim həmin suallar, həmin kontekstdə suallardır. Onları sizdən soruşaq, elə söhbətimizi o əsnada davam edək. İzləyicilərdən xahiş edirəm efiri paylaşın, bəyənin. Sizin suallarınızı soruşacağım. Bir izləyicimiz sağ olsun, burada yazıb 110 manat, 120 manat oldu. Bilirsiniz, 3-cü qrup əlillərin 110 manatını 120 manat elədilər. Gerçəkdən zəhmət çəkdilər. Yəni absurddur. Yəni gülüş obyekti eləyirlər özlərini. Sonra bizim dəyərli izləyicimiz Rəfilə xanım soruşur ki, 2-ci vətən müharibəsindən 1 ildən çox vaxt keçdi, aeroport tikilir, yol çəkilir. Hələ kazino da tikmək istəyirlər. Əhalini nə zaman öz torpaqlarına qaytarmağı düşünürlər? Ümumiyyətlə elə bir şey düşünürlər. Mən o birinci mövzu ətrafında Qarabağla bağlı yazmışlar bunu. Ona görə mövzu keçid aldıq, amma mən istəyərdim o mövzu haqqında bu sualları cavablandıraq. Sonra yenə də sosial təminat məsələsinə dönək. Bir şey deyim, Rüfət bəy, biz obyektiv olmalıyıq. Bəli, bu hava limanı tikilməlidir. Yol da çəkilməlidir, infrastruktur qurulmalıdır. Bunlar olmalıdır. Yəni indi deyəsən ki, niyə üç yerdə tikilir, səhv deyirlər. Bəli, bizim ən çətin vəziyyətimiz oldu. Yadınıza gəlir, dedilər ki, rəhmətli Yaşı bəy deyirdi, bizə vertolyot, helikopter vermədilər. Bizim hava limanı olmalıdır. Bir məsələ, o bir məsələ aidiyyəti yoxdur. Havalimanımız olmalıdı, infrastruktur da qurulmalıdı. Orada mənzillərin tikilmə məsələsi var. Bax, bizim iqtisadçılar var, ən yüksək səviyyədə çıxıb, populistcəsinə boş mənasız bəyanatlar verirlər ki, 80 milyard, 100 milyard pul lazım Qarabağa tikməyə. Niyə lazım 80 milyard, 100 milyard? Nədən ötəri lazım? Qərbi iqtisadçılar, bunlar. Bizim partiyanın mütəxəssisləri hesabladı, öz işləyiblər adamlar. Rüfət bəy, işğaldan azad olmuş yerdə, məsələn, Cocuq Mərcanlıda ev tikiblər, 80 kvadrat metr, deməli, bizim normativlə bir mənzilin tikilməsi 28 min manatdır. 2 min manat da bunların deyək ki, siqaret pulu olsun. 30 min manat. Bu 30 min manata tikəndə təqribən 3 rayonu tikmək olur. Bir deyək ki, misal üçün demək, 1 milyard, belə götürək, 1 milyarda 3 rayonda olan deməli evləri tikmək olur. İndi götürün. Təqribən bizə 15 milyard pul lazımdır ki, bütün bunların hamısını həll edir. Amma bizim iqtisadçılar çıxıb deyir 80 milyard, 100 milyard lazımdır. Mən də deyirəm, bayı elementar hesablama var, hesablasınlar. Bizimki də hesablamışdı. Bu, Azərsun binasınla Milli Bankın binasına təqribən 654 milyon manat pul ayrılmışdı. Onu bizimki də hesablamışdı, deyək ki, 21.800 mənzil edir. Bu da bir kəndi 150 nəfər, 150 evdən götürək, bir rayonu da götürək, onu yarı bölək. Misal üçün, 2 rayon, 3 rayon belə gəlir. Hələ bu 1 milyar deyirəsək, artıqla götürün. 1 milyarda 3 rayonun mənzillərini tikmək olar. Ona görə, əgər biz bunu xalqdan gizlətdək, biz bu gizli formada eləyək, yenə də rüşvət, korrupsiya üçün meydan açılacaq. Başa, reallığı başa düşürük. İndi buradan bir Şuşaya getdik, yol çəkilib, bir şey olub. Bunlar müsbət nə var, biz bunu qəbul edirik. Amma təbii ki, əgər orada bizim insanlar yaşamasa, Şuşanın özü təhlükə altındadır. Ağdam təhlükə altındadır, digər ərazilərimiz təhlükə altındadır. Əgər oranın sahibi orada yaşamasa, problem var. Problem olacaq. Biz Yusuf Bey de onu yazıp ki Fransalı prezidentliğe namzet xanım Xankəndinə gelmesi pis. Bu aydın ama bu Rus sülmaramların işi nedir? Niye bizim devlet Ruslara hiç olmasa itiraz edemir? Elbette ki pis olacak. Yani öz ərazimizi, öz nəzarətimizi itirmişik. Rüfət Bey bunlar itiraz edemir özü bilir. Mən keçen defa bu bir müsahibə verəndə onu da dedim. Dedim ki Azərbaycan heç kəs itiraz edemir. Mən bir partiya sədriyəm bir Azərbaycana itiraz edirəm. Misal üçün, bax, İlham Əliyev getdi, Paşinyan, Şarl Mişel oturdular Avropada, Avropa İttifaqında. Dəyirmi masada, düzdür. Amma Putin oturanda bir yumurta farı bir masada oturur, başda düz oturur. Elə bilinən ki, bu çardı. Bunlar da qubernatörlər, general qubernatörlərdir. Buna bir etiraz eləməli, etiraz edir. Və Azərbaycan hamıya etiraz eləməli. Və Rusiyada yerini, həddini bilməlidir. Heç olmasa Azərbaycanın ictimai rəyi bunun əleyhinə olma, açıq deməlidir. Öz də belədir, Rusiya ilə bağlı bizim bir tənqidi fikirlərimiz olsun. Mütləq onu bayın danışır elbisinə. Bunu tərcümə edib orada yayırlar, izləyirlər. Biz də etiraz eləməliyik. Bəli, Rusiya sülhməramları burada işğalçı ordu kimi iştirak edir. Özlərini də yaxşı aparmırlar.
yaxşı aparmırlar burada. Biz de buna etiraz eləməliyik. O əlini qolunu arvat sallayıb nəyə gəlirdi bura? O prezidentə namizəd. Yəni əslində mən düşünürəm ki, analoji vəziyyət Ermənistanda olsaydı, yəni bizim tərəfdarımız ora getsir, dünya dəyərdi bir-birinə. Yəni belə deyək də, yəni müqayisə üçün deyirəm. Yəni bizə ümumiyyətlə beynəlxalq münasibətlər də bizim hakimiyyətin son illərdəki davranışı pozub. Arxayın olub ruslar da. Bir şey var Rüfət bəy, bir bax bir şey deyək ki, misal üçün Açıq Avropa İttifaqında görüşlər filan var idi. Şəxsən mən çox narahat idim. Nəyə görə? Çünki nəyə qədər ikili standartlar olub. Təbii ki, dünya ermənilərin tərəfində bir xristiyan təəssübkeşliyi var. Bunun gizlətməyin yeri yoxdur. Açıq deməli, xristiyan təəssübkeşliyi var dünyada. Amma indi bizim Avropa İttifaqıyla, ondan sonra bizim eyni zamanda Avropanın özünə, Avropa ilə bizim maraqlarımız üstə düşür. Ermənistan heç nə yoxdur. Biz NATO ölkələrinə, Avropa ölkələrinə neft veririk, qaz veririk, bunlarla bizim iqtisadi əlaqələrimiz var. Belədir vəziyyət. Amma altdan-altdan yenə də görürük ki, istər Rusiya olsun, istər Fransa olsun, deyək ki, digər ölkələr olsun, Avropa ölkələri olsun, bunlar ikili standartlarla yanaşır. Bir də bir maraqlı bir şey var. Bizim bu ümumiyyətlə milli demokrat düşərgəyə etiraz edir əsasən. Heç bunlarda da biraz var eləmir. Amma digər bu liberal qanat var. Bunlar qətiyyən qəribin əleyhinə heç nə demirlər. Deyək ki, Azərbaycan əleyhinə, bax Fransadan gəlsinə etiraz eləməzdir. Fransa, Avropa İttifaqına, Avropa Şurasına, Amerika etiraz eləməzdir. Belə olmamalı. Belə olmamalı. Kim Azərbaycan əleyhinə fəaliyyət göstərirsə, ona qarşı sərt tədbir göstərilməlidir. Əziz izləyicilərim, istər İran olsun, istər Avropa olsun, Amerika olsun. Belədir. Amma indi bir məsələ də toxunmaq ki. Misal üçün, yəqin Ermənistan mediasını siz də izləyirsiniz, atmosferə biz də baxırıq. Əslində baxanda perspektiv üçün bu burada erməni dövlətinin özünün olması sual altındadır. Çünki Ermənistanda vəziyyət həddən artıq pisdir. Yəni Azərbaycan əsgərinin ayaq səsləri ki, Laçında, Kəlbəcərdə, Göyçay istiqamətində, Zəngəzurda gəlir və ermənilərə bir təzyiq təsiri. Görürsün, indi bir gün yazırlar ki, bizim kəndlərin adını dəyişirlər, elə bir qərbə erməni adlar qoyurlar, bu çox da ifadə ilə. Deyir ki, Azərbaycan əsgəri deyir, qəsdən öldürür. Əvvəl olsa deyərdi, biz buna ölçü götürək, indi qorxularından tülkü kimi gizlənə bilər, heç nə demirlər. Paşinyanın çıxışı var, Paşinyan dünən müsahibə verir. İndi deyir ki, bu sərhədlərin çizilməsidir, müəyyənləşməsi məsələsində biz razıyıq. Bu delimitasiya, demarkasiyanı öz dilimizdə deyir ama. Türk qardaşlarımız bizim, onlar Osmanlı Türkçə, buna sınırların çizilməsi deyil. İndi biz də mütləq xaric söz götürürük. Eyni zamanda sülh müqaviləsinin bağlanmasına deyil, biz hazırız. Düz inanma olmaz. Yaxın müddətdə də onu mən gözləmirəm. Amma hər halda bunların özlərində də vəziyyət yaxşı deyil. Ordu yox, deyək ki, iqtisadiyyatları çöküb, daxildə bir-birini yeyirlər. Rişad Bey, buna baxmayaraq bizə bir baskı varsa onu biz deməliyik. Şübhəsiz. Ermənistanın iqtisadiyyatı elə bir 10 illərdir çökür, amma Ermənistanda şapulu da verirlər, əhalinin minimum əmək haqqı da bizdən yuxarıdır. Ermənistan çöküb aradan zaddan getmir, bizdə də problemlər. Mən izləyiciləri nəzərimə çatdırıram ki, sosial məsələlərlə bağlı suallarınızı mütləq soruşacağım, amma Qarabağdan söz düşmüşkən bu qayıdış məsələsi bugün xüsusilə qaçqınları çox narahat edir. Rüfət bəy, bu məsələyə keçməmiş, bizim bu iqtisadiyyatla bağlı bir xırda bir iki məsələyə toxunum mən. Çünki çox vacib amillərdir bunlar. Misal üçün, indi baxıram mən o gün bir məlumat verirlər, İqtisadiyyat Naziri kim verir, deyir ki, 14 rayondan başqa heç kəs dotasiyada işləmir. Amma əslində baxanda elə deyil. Azərbaycanda belədir ki, bu rayonlarda, yerlərdə fakt ki, orada orta aylıq əmək haqqı da Bakıdan aşağıdır. Orada olan deyək ki, bu biznesə filana da şərait stat yaradılmıyor. Yəni ciddi bir problem bir odur. Yəni əhalinin Bakıya qaçmasının bir səbəbi odur ki, kəndli əkdiyi məhsulun xeyrini götürə bilmir. Ona görə o kənddəki ərazisini, torpağını buraxır, gəlir Bakıda istənilən bir yerdə bu belə satla desə iş görür, onun qazancı ondan çox olur. Ona görə bu yerlər məsələsi var ki, bu yerlərdə də işləmək lazımdır. Yoxsa deyək ki, hamı Bakıya qaçıb gəldi. Bunun səbəbi odur ki, Azərbaycanda normal iqtisadi siyasət həyata keçirilmir. Normal iqtisadi siyasət həyata keçirilmir. Deyək ki, bu baxaq deyək ki, Azərbaycanda əmək müqaviləsində işləyən 1,7 milyon nəfər var. Bunun da
870 min nəfəri Bakıda, Bakıda çalışır. Qalır deməli 830 mini bu rayonlardadır. Rayonda olanların da 500 mini dövlət idarəsində işləyir. 500 mini dövlət idarəsində işləyir. Təqrib 330 min nəfər bütün Naxçıvan da daxil olmaq şərti ilə 330 min nəfər deyək gözəl sahələrdə işləyirlər. Bura kənd sərfatı da daxildir, biznes daxildir, hər şey bura daxildir. Təsəvvür etsin, bu da ərazidə, bu da ölkədə cəmi cümlətən 330 min bu işlə məşğuldur. Bu 330 min dünyanın normal ölkələrində də belə dövlət iş yeri açmır. Dövlət şərait yaradır, sahibkar iş yeri açır. Azərbaycanda belədir, sahibkarlıqla məmurlar məşğul. Hakimiyyətin ən yuxarısından ən aşağısına qədər məmurlar sahibkarlıqla məşğul. Azərbaycanda bir sahə, iki sahə deyil ki, yəni dediyim odur, bizim güclü olmağımız üçün ölkədə normal bir iqtisadi, sosial siyasət aparılmır. Yəni bu siyasət kökündə dəyişməlidir. Bu iflas siyasətidir. İndi şərait yaranır da, Elşad bəy, torpaqlarımızın azad edilən hissəsində qayıdış mümkün olsa, gör nə qədər orada infrastruktur layihələr yaratmaq olar. Elə mən bir neçə gün bundan qabaq Milli Hərəkatçılar Birliyinin bir bəyanatı, müraciəti qarşıma çıxdı. Orada da çox qeyd olunub ki, yəni bildirişi, çox qərarsızlıq var bu qayıdışla bağlı. Yəni, insanlar bu prosesdə kimi şəxsi vəsaiti hesabını özünə ev tikib dövlətə dəstək olacaq, kimi dövlətin dəstəyi və nəzarəti ilə özünə ev tikəcək, kiminə dövlət ev tikib verəcək. Bununla əlavə, yerli sakinlərdə olan iş adamlarının bölgəyə sərmayə qoymalarına geniş imkanlar yaradılmalıdır. İnsan öz yurdunu öz əli ilə salmazsa o yurda bağlı olmaz. O torpaqlarla bağımızı elə bərkitməliyik ki, bir də heç bir güc bizi torpaqlarımızdan çıxara bilməsin. Sonuc olaraq demək istəyirik ki, o torpaqlara könüllü və yaxud məcburi qayıdış deyil, məqsədli qayıdış olmalıdır. Bunun üçün də dövlət əhəmiyyətli bir sistem qurulmalı. O sistem də əhalinin mütləq qatqısı ilə işləməlidir ki, dövlət üzərindəki yükü millətlə paylaşa bilsin. Həm millət qazansın, həm dövlət yəni qazansın. Milli Hərəkatçılar Birliyi verir. Mən düşünürəm ki, bu əslində Azərbaycandakı aşağı yuxarı bütün siyasi cəmiyyənin, vətəndaş cəmiyyətinin mövqeyidir ki, yetər ya bu qayıdış məsələsi niyə bu qədər qərarsızlıqla üzləşib? Elə turist gəzintiləri, get, gəl, bax, başa düşürəm, minalanmış sahələr var. Amma mən onda biraz fərqli yanaşıram. Mən yenə deyirəm, biz 2,2 milyard vəsait ayırmışıq. Söhbət bu qayıdışın biraz tez, biraz gec olmasında deyil. Söhbət ümumiyyətlə aparılan siyasətlə bağlıdır, iqtisadi siyasətlə bağlıdır. İndi bu qayıdışı indi yenə deyirəm, mən də istəyirəm ki, sabah həll olsun. Amma əgər bu infrastruktur yoxsa da, kommunikasiya xətləri çəkilməsə, təhlükəsizlik təmin olunmasa, evlər tikilməyibsə, iş yeri açılmayıbsa, adamlar hara aparasın? Amma bir də var ki, hazır yerlər var. Bir məsələni o birisindən qarışdırmayaq. Misal üçün, bu sülhməramlılar İrəvandan gedib ermənilər su gətirirlər. Düzdür? Amma Xankəndinə qovulanlar var axı. Xocalıdan qovulanlar var, digər yerdən qovulanlar. Biz bu məsələnin üstündə israrla durmalıyıq ki, bu adamlar niyə ora aparılmır? Azərbaycanda xeyirdə bu deputatlar var. Elman Məmmədovdur, nədir, Gəncəliyev, o Laçından bir deputat. Populist, boş, mənasız danışırlar. Məsələn, bunların da üzərinə xeyri iş düşür. Ki, BMT-nin bu qaçqından işləyən komissiya, bundan işləsinlər, bu qaçqın kom var, bundan işləsinlər. Yəni, biz hər tərəfli hücum siyasətə həyata keçirməliyik. İkinci tərəfdən də, müəyyən yerlərdə ağlı kənd tikilsin çox yaxşı. Amma insanlara imkan vermək lazımdır, öz dədə-baba yurdunda gelsin, özünə ev tiksin. Üçüncü tərəfdən də biz əgər o bölgəni inkişaf elətdirmək istəyirsə də, üç növbədə iş adamlarını meydan açmalıyıq. İndi kim nə deyir desin? Bu iş adamları ağlı adamlardır. Bax, xarici investor olsun, daxildə olsun. İş adamı ora vəsait qoyunda nə eləməlidir? Gözləməlidir, oradan vəsait götürsün. Düzdür, pul qazansın. Əgər adam qazanmırsa, niyə pul qoysun ki ora? Bunun üçün də, Rüfət bəy, başqa vaxt deyilə tələb, təkdib, iqtisadi inkişaf filan, amma ən əsas, ən ciddi şərt güvəncdir. Güvəncli olmalı. Adam bilməlidir, mən bura pul qoyuram, səhər üçün əlimdən bu obyekti almayacaqlar. Mən bura pul qoyuram, səhər üçün məhkəmə, bir şey olsa məhkəmə müraciət edə bilərəm. Azad məhkəmə olmalı. Bütün bunlar hamısı nəzərə almalı. Bütün bunlar Azərbaycanda fundamental islahatları tələb edir. Kosmetik yox, imitasiya xarakteri yox. Bizim bax, böyük bir ərazilərin işğaldan azad olub. Gözlər, münbit torpaqlardır. Hollandiya 100 milyarddan çox kənd sərfatından pul götürür. Bizim büdcədən neçə dəfə çox bir kənd sərfatından. Bizim də boyda şəraitimiz var, potensialımız var, imkanımız var, düzdür. Amma bu yerdə işləyən adama şərait yaratmaq lazımdır. Biz də orta aylıq əmək haqqını götürəndə deyək ki,
Şəhərdə, Bakı şəhərində, rayonlardan iki dəfədir çoxdur. Biz bu balansı bərpa eləməliyik. Onun üçün normaldır. Bu işğaldan azad olunmuş yerlərdə işləyən adamlara vergi güzəştləri olmalıdır. Dövlət faizsiz kredit verməlidir. Təşviq eləməlidir ki, oraya geçsinlər. İnsanlar oraya geçsin, rayonlara geçsin. Kənd bilsin ki, o gedib orada dolanacaq. Amma əgər oranda biz monopoliya alsaq, orada kənd sərfatı inkişaf eləməyəcək. Necə ki, Azərbaycanın iki rayonları var. Bunların əksəriyyətində biz rayonlara hamısı gedirik, gəlirik, baxırıq. Yeri gəlində çalışırıq, nəsə çıxardaq orada ortaya bir, deyək ki, biz nəsə məşğul olanlarımız var. Amma şərait elədi ki, bu kənd yerində perspektiv görünmür. Bax, problem budur. Yəni, bunun üçün, yenə deyirəm, Azərbaycanda misal üçün yeni bir komanda gətirir, iqtisadi komanda gətirirlər. Təşəkkürlər. Onun 50 vəzifəsi var. Rifət bəy, bir adam vəzifəsinin ötəsindən gələnməz, 50 vəzifəsi var. Sonra bir başqa bir məsələ var. Bu qeyri-hökumət təşkilatında çalışanlar var. Bunların da vaxtı ilə əksəriyyəti bu milli demokrat düşərgəyində zaten çıxmış adam var. Bunlar da utanmadan 5, 6, 7, 8 bu ictimai şuralar var. Bunların üzvləridir. Yəni əllərdə imkan düşsə, bunlar hökumətdən çox yerdə otururlar. Elçad bəy, bu sosial məsələlərlə bağlı çoxlu suallar var. Lütfən bu sualları mən oxuyayım sizə və hər suala təxminən bu sualların hər mövzuya dair bir qısaca cavab verək ki, hamısına çatdıra bilək. Sizin partiyana maraqlanırlar, imkan olsa o barədə də danışarsınız zəhmət olmasa. Oktay bəydir, uşaq pulu sosial müavinət deyil, bu ölkənin prestij məsələsidir. Mircəfər adlı izləyicimiz yazır ki, Elşad bəy, hakimiyyət öz balalarının bütün gələcəyini təmin edirlər. Onların Azərbaycanı və bütün millətin heç bir adiyyəti yoxdur, olmayıb, olmayacaq da. Sonra Əhməd Əliyev adlı izləyicimiz yazıb ki, məşğulluğun sədri Mustafa Abbasbəyli bütün məşğulluğun mərkəzinin işçilərini dəyişib, öz dostları, qovumlarını vəzifəyə gətirir. Onlar da qorxmadan, çəkinmədən kobud şəkildə insanları qapıdan qovurlar. Qədir bəy də bu millət, bu hakimiyyət uşaq bunu maddiyyət kimi qəbul edir. Niyə prezident uşaqdan Erməniyə ultimatum verdiyi kimi Sahil Babayev də demir ki, sən kimsən ki, milləti bu qədər aşağılayırsan? Başqa bir izləyicimiz də yazır ki, Tərtər soyqırımından sonra körpələrə, təhsilimizə, səhiyyəmizə, mediyamıza soyqırıma keçiblər. Qiymət artır, qazilər, şəhid ailələri, sadə insanlar fəryad edir. Bazar bunlarsa idarə etməyi niyə istefa vermirlər? Mən düşünürəm ki, əsas fikirlər bu sosial məsələ ilə bağlı Sahil Babayevin açıqlamasında. Hər halda bu hakimiyyətin komandasının açıqlamasıdır ki, Sahil Babayevin dilindən eşidildi. Və izləyicilərin bu sualları ilə bağlı istəyərdim ki, söhbətimizi davam edək. İzləyicilərdən də xahiş edirəm ki, efiri paylaşın, bəyənin. Verilişimizə də təxminən 23 dəqiqə davam edəcək. Azərbaycanda yeni hökumət var. Nədir ki, köhnə baş nazir getdi, yenisi gəldi. Düzdür, Rəsizadə getdi, Əl-Əsədov gəldi. Eyni zamanda bu hökumətdə əsas super nazir var, İqtisadiyyat Naziri. Əlində də 50 vəzifə var. Bu adamlar deyək ki, Rəsizadənin fərqi nə oldu bunların? Onda da büdcə belə idi, indi belədir. Sosial müavinat məsələsi də belədir ki, deyək, pensiyalar deyirlər ki, hökumət üzvləri çıxır, deyir, biz pensiyanı artırırıq. Siz pensiyanı artırmırsınız, bu qanun tələbi budur. Əksinə az verirsiniz. Deyək ki, insanlar illərlə yığdıqları pulu veriblər sizə, müəyyən fondlarda saxlayıb istifadə edibsiniz. Qanun da pensiya təminatı haqqında qanuna görə də belədir ki, deyək ki, inflyasiya nə qədər bir ona uyğun surətdə də bu pensiyalar artmalıdır. İnflyasiya da Azərbaycanda, Rüfət bəy, bunların dediyi kimi 4%, 5%, 6% deyilir. 30%, 40%, 50%, 60%. Amma bunlar verəcək ilin axırı tamam olsun, ola bilsin 4% artıralar. Misal üçün, pensiya 10 manat artırdı, 20 manat artırdı, 30 manat artırdı. Amma qiymətlər qalxıb ceyranın belinə qalxıb. Hər gün ərzaq malları qiyməti qalxır. Neftin qiyməti qalxır, qazın qalxır, elektrik enerjisi, suyun, hər şeyin qiyməti qalxır. Azərbaycanda çalışmaq lazımdır, Azərbaycan vətəndaşının qiyməti qalxsın. Ona görə bu məsələlərdə çevik olmalıyıq biz və etirazlarımızı bildirməli təbii ki. İndi bu sosial məsələ hamı narahat edən məsələdir. Qiymətlər qalxdı, bir sosial paket oldu, qalxsın, elə yaxşı. Kim istəmir ki, qiymət qalxmasın? Amma bizim insanın tələbatına uyğun qalxmadı axı. Deyək ki, mən bir də bir misal çəkmişdim. İtaliyada deməli 4 uşaqlı
aileye verirler 1050 avro muavinat verirler. Bizde 5 uşaqlı anaya verirler 55 manat verdi. İndi kaldırırlar neçe? 70 elədilər, neçe elədilər? Zooparkda kirpiye 120 manat verirler. Saxlamaq üçün ve bir aylığına. Uzun qurağa da verir 170 manat. Sovet dövründə 4 uşaqlı ana 50 yaşına çatanda pensiyaya çıxırdı. Yəni bu işlərin həyata keçirməsi üçün, hörmətli Rüfət bəy, bizim büdcəmizdə vəsait olmalıdır. Əsas problem odur ki, büdcədə pul yoxdur. Yəni bu hökumət, bu oldu bizim vəzifəmiz, görəvimiz deyil ha. Hökumətin vəzifəsi odur ki, büdcəyə vəsait yetsin. Yox, gətirə bilmir, istifa versin. Nə var ki burada? Sonra bir də maraqlı bir şeydir. Bax, Azərbaycan mediası da təəssüflər olsun ki, azad media faktiki demək olar ki, yoxdur. Misal üçün baxırsa, mən fikir verirəm. Deyək ki, misal çəkirsən, Əli Əsədovdan, Mikayıl Cabbarovdan. Əli Əsədovun adını buraxırlar, Mikayıl Cabbarovun adını buraxmırlar. İndi təhsil naziri deyək ki, bir qeyri-ciddi bir bəyanat verdi. Mən baxdım, Azərbaycanda tanınmış, deyək ki, bu ictimai siyasi xadimləri olsun, mediada olanlar olsun, QHT rəhbəri olsun. Əksəriyyət bu təhsil naziri mövqeyində durdular. Adam qeyri-ciddi bir bəyanat verir. Adam açıq-aşkar etiraf edir ki, məktəbdə rüşvət var. Rüşvət var ya məktəbdə. Bu da bu don geyindirmək istəyir. Öyle bilir adam. Rüşvətə qarşı mübarizə aparmalı da aparmır. O gələndən sonra da... Yəni deyirsiniz, etiraf etdi ki, rüşvət var. Əlbəttə. Əlbəttə var. Adam etiraf edir. Adam etiraf edir ha. Gələndən də rüşvətə qarşı mübarizə aparmayır. Gələndən rüşvət nəyən ki... Amma rüşvətin yığılmasını, yığa bilməməyini etiraf eləmədi. Elə anladım. Adam, yox, indi bunun o dilmançları da var. Yenə deyirəm, yeni o qurumlar yaranır. Bunlar... Şuralar yaranır, nə bilim mən, mediada olanlar. Bunlar don geyindirirlər. Bunlar yeni nə tapırlar? Misal üçün, əvvəl süpürgə pulu idi, indi ola bilsin, nəsə fond ola. Belə bir valideyn fondu zat, belə ad dəyişir. Məktəbdə nə pul yığılmalıdır? Və dövlət ölür. Biz Azərbaycanda təhsil pulludur. Bizim hamımızın uşaqlarımız var, uşaqlar da pul verir. Bir ikinci də, məktəbdə olan adam, mən istəyirəm müəllimin maaşı çox olsun. Amma məktəbdə işləyən adamlar da, kişilər də, nə bilim, o birisi, bu birisi, o çalışmalıdır ki, deyək ki, onun həyat yoldaşı kimsə də hansısa bir kişi ona ad gününə pul verməsin. Niyə verməlidir? Biz ləyaqət olmalı da insanlarda. İnsanlarımızı ləyaqətsizləşdirirlər, hamını pul öyrəşdirirlər. Kişi, qadın, hamı elə bir gözlüyü ki, bayram oldu pul versin mənə. Və nazir də bunu bilir, gözünün içinə qədər bilir. Azərbaycanda başdan aşağı hamı bilir. Bizim elədir ki, Rüfət bəy, biz birinci sinifə gedən, ikinci, üçüncü, iqtidai sinifə gedən uşağın çantasına pul qoyuruq ki, apar get müəllimə ver. Bax, yenə fondu biz belə öldürürük. Buradan uşaq pulu vermirik, oradan da çantaya pul qoyuruq ki, get müəllimə ver. İftihar isəm uşaq rüşvət verir. Bax, buna da bu, bilirsiniz, şəkildir, problem şəkildir. Onları soruşum sizdən. Murad Əliyev yazır, 45 yaşında işə götürmürlər, qozasan, 60 yaşında pensiya vermirlər, cavansan. Oktay bəy yazır ki, hökumət pulu yaltaqlara xərcləyir. İnanmırsınız, hansı ölkədə jurnalistə ev verirlər? Rəfilə Ağayevə yazır ki, sadə insanlara aeroport yox, yaxşı yaşamaq, vicdan məhbuslarının azadlığı, söz azadlığı, xalqı düşünən rəhbər, rusları torpaqlarımızdan çıxarmaq, bayrağımızı torpağımızda dalğalandırmaq lazımdır. Bu biraz da sizə reaksiya oldu əslində. Günay xanım yazır ki, əgər yuxarıdan qorxular olsa, cəzası olsa bir qəpik də götürməzlər. Şəhriyar Dostməmmədov biraz da ironik sual yazıb. Əhalini hakimiyyətə bağlayan nədir bu qədər fəlakətlərə dözür? Bəlkə, Eşad bəy, buna cavab siz verəsiniz. Vallahi əhali hakimiyyətə bağlayan deyəndə bir əhali yazıq nə eləsin ki, əhalinin bir düzü qırılı bir əhalinin taqəti yoxdur. Məsələn, siyasi partiyalar görürsə, mən etiraf edirəm, deyirəm, bütün siyasi partiyaların əksəriyyət dərinə səviyyəsini edir. İllərlə bu siyasət aparıldı, siyasi təşkilatlar dərinə səviyyəsini indi. Siyasi təşkilatlar dərinə səviyyəsini eləndə, media deyək ki, aşağı düşəndə, bunun əvəzində nə oldu? Söyüş mediası yarandı, söyüş müxalifəti yarandı. Bu səhvdir. Yanlış, bəs mən deyirəm, azadlıq vermək lazım. Bütün hər sahədə azadlıq vermək lazım. İndi yeni, bax, ona görə bir olur. Əhali də belədir. Əhali də deyək ki, müəyyən qədər etirazlara çıxıb, müəyyən qədər sözünü demək istəyib. Bir də bir şey deyək, əsas etiraz harada olur? Seçki dönəmi olur. Və bu seçki dönəmi də bu Azərbaycan müxalifətinin günahı deyil, demokratik cəmiyyənin günahı deyil. Azərbaycan hakimiyyətinə, Azərbaycan müxalifətinin mübarizə aparmayıb ki, iri güclərlə mübarizə aparır. Beynəlxalq təşkilatlarla, iri güclərlə, iri dövlətlərlə, bunlar hamı seçki nəticəsini tanıyıblar. Eşad bəy, pensiya yaşının aşağı salınması ilə bağlı fikriniz varsa, qısa onu da deyərsiniz. Nəyin? Pensiya yaşının aşağı salınması ilə bağlı sizin təkliflər, partiyanın təklifləri olubmu? Əlbəttə. Bəs mən misal çəkirəm, deyirəm 50 yaşında 4 uşaqlı anaya sovet dövrü pensiya verirlər.
Biz niye geçmeliyiz 65 yaşa satmalıyız? Pensiya yaş aşağı düşmeli. Bu da onunla bağlı da vesayet yoktu ona göre değil diyor. Vesayet Mahire Qarabağlı yazır. Mahire Qarabağlı yazır. Bağlanmanın qarşısı alınmasa maaş pensiyanın 50 manat artırılması xalqın rifahı deyil, bu millət problemin içindədir, günü gündən çökür. Çare yoxdursa neyiniyə? Qeydimizə kim qalmalıdır? Artıq yalan vədlər. Rüfət bəy, qiymət artımının 10 səbəbi var. Qiymət artımının 10 səbəbi var. Bunun biri xarici amillə bağlıdır. Yəni dünya bazarında müəyyən mallar var ki, bunların qiyməti qalxır. Qalan 9 daxili şərtlərlə bağlıdır. Rüşvətdir, korrupsiyadır, monopoliyadır, deyək bazarın tutulmasıdır, azadlıq yoxdur, iqtisadiyyatda azadlıq yoxdur, qanunvericilikdə boşluq var, rüsumların qiymətini qaldırırlar, sahibkarlıqla məşğul olmaq üçün güvənc yoxdur, bir istehsalı stimullaşdıran amillər yoxdur və s. Yəni Azərbaycanın qiymət qalxmasının 10 səbəbi var, bunun 9 daxili şərtlərlə bağlıdır. 9 daxili şərtlə bağlı. Biz öz daxilimizdə düzəldik də. Biz nəyə görə kənd təsərrüfatı malı kənardan alırıq? Niyə biz dizel yanacağının qiymətini qaldırdıq ki, o kəndliyə zülm edirik? Niyə biz kəndinin əkdiyi məhsulu almırıq? Dövlət döyürük. Kəndli el olmalıdır. Bir onun vəzifəsi məhsul əkmək olmalıdır. Becərmək olmalıdır. Onun satışına filana dövlət vəsait şərait yaratmalıdır daha doğrusu. Şərait yaratmalıdır, şərait. Amerika Birleşmiş Ştatlarında ve kent sərfatında çalışanlara 30 illik 3%'dan kredit verildi. 30 il. Faktiki o da enflasyonun itib vaxtı gedir. Neye göre? Çünkü kent sərfatı vacib sahədir. Azərbaycan sağdan soldan dermanlı məhsul alır, getirir. Halbuki organik məhsulları biz özümüz becerə bilərik. Öz də 4 inkişaf modelindən biri kent sərfatıdır ki, bizim xalqımız illərlə, əsrlərlə kent sərfatına məşğul olur. İndi məşğul ola bilmir. Bazar edir, bir məhsullar kənardan gəlir. İran, Türkiyədən, buradan, oradan, buradan. Qədir bəy yazır, pensiyanın artmasına mən qəti narazıyam. Çünki pensiya almayanlar necə olacaq? Pensiya qalxsa avtomatik hər şey qalxacaq. Bunun nə xeyri oldu? Haqlıdır məncə Qədir bəy. Çünki ölkədə görünə qədər işsiz var. Gülnaz Göyçaylı yazır ki, ay qardaşlarım, danışmaqla deyil, mitingdə olmuşsunuz bir dəfə də olsa. Yeri gəlmişkən, elə bu sosial məsələlərlə bağlı mövzumuza bu sualla mən istəyirəm davam eləyək. Sonra iki fərqli sualım olacaq Elşad bəy. Lütfən qısa cavablandıraq ki, çatdıra bilək digər suallara da. Belə bir şəraitdə Böyük Azərbaycan Partiyasının sədri olaraq Elşad Musayev çıxış yolları, bax, partiyanızın çıxış yolları, bax, bir tərəfdən qiymətlərlə istehlak səbəti arasında uyğunsuzluq var. Digər tərəfdən əhalinin pensiya təminatında müəyyən deməli, məbləğdə artım var, amma bu da marketdəki qiymətlərlə tərs mütənasibdir. Bax, belə bir şəraitdə 2022-ci ilə sizin partiya hakimiyyətin qarşısında nə kimi tələblər qoyacaq? Bax, Gülnaz xanım bir mitingə çıxaq. Böyük Azərbaycan partiyası deyir, çıxış yolu nədə görür? Hakimiyyət miting məsələsində imkan vermir. Bu bir mənalı verir. İkinci dövr zaman dəyişir. Yəni, o mitingdə dediyini buradan efir vasitəsilə deyə bilirsən. Biz ictimai rəyi formalaşdırmağa çalışmalıyıq. Azərbaycanda deyək ki, xeyir dərəcədə sağ olsun var Kanal 13. İmkan yaradır bizə ki, biz mövqeyimiz deyək. İstənilən məsələlər var ki, ictimai rəyi formalaşdırmaq üçün efir lazımdır. Yəni informasiya məkanı lazımdır. Bu informasiya məkanında heç olmasa imkan burada varsa da burada demək lazımdır israrla. Ondan sonra deyək ki, bu əgər hər hansı bir etiraz eləmək lazımdır, bu etirazı təşkil eləmək lazımdır. Yəni əsaslandırmışdır. Biz nəhayət Rüfət bəy bu ağlı surətdə təhlil eləməyi öyrənməliyik. Yalnız deyək ki, söyüşlə, təhqirlə yox. Biz misallar çəkməliyik. Eyni zamanda hakim qabiliyyət qarşısında tələblər qoymalıyıq. Ağlı tələblər qoymalıyıq və göstərməliyik ki, deyək ki, aparılan bu siyasət sosial iqtisadi siyasət bizi qan eləmir. Bu siyasət sıfırdır. Bunu dəyişmək lazımdır. İsrarla bunu eləməliyik. Yəni görəcək işlərimiz həddən az çox. Bizim deyək ki, beynəlxalq əlaqələr indiyənə qədər siyasi təşkilatda kim məşğul olub, əksəriyyəti bilir. Söz veriblər, heç kəs əməl eləmir. Nəticə etibarilə seçkilər olur ki, bu seçkilərdə biz vəziyyəti görmüşük. Elşad bəy, internet resurslarında... Bu Şarl Digol deyirdi ki, bir məsələni həll eləmək üçün, əgər həll edə bilmirsən, heç olmasa gündəmə gətirmək lazımdır, onu demək lazımdır. Bir var sakitçə... Tamam, gündəmə gətiririk. Harada gətiririk? Sosial şəbəkələrdə, internet kanallarında. Bizim də borcumuzdur sizi efirimizdə görmək. Amma hakimiyyət internet televiziyalarına da artıq məhdudiyyət qoymaqla məşğuldur. Yeri gəlmişkən bunu mən sizdən soruşmaq istəyirdim ki, siyasi partiyalar, 9 siyasi partiya, mən onların adlarını qeyd edeyim burada. Deməli, Azərbaycan Demokratiya və Rifah Partiyasının təşəbbüsünə qoşulub.
Yüksəliş Partiyası, Vətəndaş və İnkişaf Partiyası, Demokratik Dəyişim Partiyası Təşkilat Komitəsi, Vadi Azərbaycan Milli Birlik Partiyası, Milliyyəsi Demokrat Partiyası, ADR Partiyası, Xalq Partiyası, Azad Demokratlar Partiyası, Haqq və Ədalət Partiyası. 9 partiyanın imzası ilə bu qanun layihəsi ki, media haqqında qanun Milli Məclisdə bugün müzakirə edir və görünən budur ki, müəyyən hissələrində yumşalma olmaqla ekspertlərin buna müdaxiləsi nəticəsində onu qəbul etməkdə hakimiyyət israrlıdır. Böyük Azərbaycan Partiyası bu müraciətə adını görmədi. Yəni sizin o müraciətə qoşulmaq fikriniz varmı və bu məsələ ümumiyyətlə media haqqında qanunla bağlı sizin mövqeyiniz nədir? Mənə müraciətlə bağlı heç nə deyilməyib. O müraciətdə normal müraciətdir. Mənim etirazım yoxdur. Amma heç müraciətdən baxmayaraq da ilk gündən Böyük Azərbaycan Partiyası təqdim olunan layihənin əleyhinə olub. Açıq. Biz açıq deyirik ki, media haqqında qanun inzibati resurslarla media haqqında qanun yaratma olmaz. Hakimiyyətin istədiyordu ki, medianı nəzarətə götürsün. İnternet mediasını da nəzarətə götürsün. Hətta siyasi partiyalar bir sayt belə yaratmağa imkan verməyiblər. Bu azadlığın boğulması deməkdir. İlk gündən etiraz eləmişik, yenə etiraz edirik və o müəyyən qədər də danışıqlar gedir. Hakimiyyətin özü də gördü ki, yəni bu misallar da çəkildi bunlara ki, siz normal internet mediasını boğacaqsınız, söyüş mediası çıxacaq. İnsanlar çıxıb Facebook-dan söyləyəcək, başqa yerdən söyləyəcək. Bir yol tapıb söyləyəcəklər. Ona görə azadlıq vermək lazımdır. Bu məsələlərdə yəni siyasi təşkilatların əksəriyyəti mövqe üstə düşür və indi müəyyən qədər yumşalma olması gözlənilir. Amma yenə deyirəm, ümumiyyətlə yumşalma olsa da mahiyyət etibarilə bu qanun layihəsi özü antidemokratik layihədir. Deməli, mən verilişimizin vaxtı qalsa izləyicilərimizin suallarına dönəcəm. Bir xəbəri burada oxumaq istəyirəm. Əlbəttə, bir neçə gün öncə bu xəbər yayılıb. Report informasiya agentliyi yayıb ki, Azərbaycan Respublikası Ali Məhkəməsində hakim Əziz Seyidovun sədrliyi ilə keçirilən prosesdə keçmiş MTN Energetika və Dəngliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi General-Mayor Akif Çovdarovun kassasiya şikayətinə baxılaraq şikayət təmin edilib və qərara əsasən iş yenidən baxılması üçün Bakı Apellyasiya Məhkəməsinə göndərilib. Verilən məlumata görə Çovdarov barəsində olan məhkəmə hökmü ilə bağlı ona bəraət verilməsi və müsadirə edilən əmlakların geri qaytarılması tələbi ilə Ali Məhkəməyə müraciət edilib. Deməli, onun şikayəti bu və ya digər şəkildə təmin edilib və görünən budur ki, bəraət imkanı da var. Baxın, tərtərlə bağlı çox ciddi araşdırmalara millət tələb edir. Qarabağ qazisi Salih Rüstəmli hələ də deməli, həbsdədir, haqsız həbsdədir. Onunla bağlı 41 gün insan azlıq elan elədi və dünənə qədər qatil kimi, cəllad kimi təqdim olunan Akif Çovdarova bəraət verilməsini hazırlaşır. Yəni, siz bu ölkədə nələr baş verir, Elşad bəy? Bu barədə mən istəyərdim sizin fikrinizi eşidə. Geri şeydən mi Akif Çovdarova bəraət verəcəklər mi? Bu bir daha onu göstərir ki, Azərbaycanda ədalət mühakiməsinə həyata keçirməli olan orqan deyək ki, məhkəmə azad deyil. Təəssüflər olsun ki, belədir. Akif Çovdarovun bütün cinayətləri sübut olur. Diri bir toya uğruyor, o nəfəsini kəsirlər, 5 il işlədirlər. Azərbaycanda milyonlar, 100 milyonlar, milyardlar dağıdan adamlar var. Akif Çovdarov da onlardan biri. Təəssüflər olsun ki, belədir, biz buna etiraz edirik. Ona görə mən deyirəm ki, bəs iş Azərbaycan inkişafı üçün, iş adamı üçün də, digərləri üçün də ilk növbədə güvənc olur. Bu güvənc yoxdur. Güvənc yoxdur. İndi digər sahələr vardı, təfər hadisələr olsun. Əvvəlcədən də bizim mövqeyimiz ondan ibarət olub ki, bu yeni xüsusatlar nəzərə alınmalıdır, cinayətçi qaldırılmalıdır. Bizim mövqe bir mənalı belə olub. Ki, cinayətçi yenidən bu təzələnməlidir. Deyək ki, bu prosesi aparan kimdir, hər prokuror, bütün materiallar alınmalıdır onlardan. Kimin bu işdə cinayət sübut olunacaq sözü cəzalanmalıdır. İndi bu qədər niyə basdıqdan sonra mütləq olmalıdır. Bunu vaxtında eləmək lazım idi. Azərbaycanın imicinə gərək böyük bir ziyan deyildi, ondan sonra olaydı. Ümumiyyətlə, təəssüflər olsun ki, bu hakimiyyətin attığı adımlar ləngiyir. Ləng adımlar. Yəni biz ölkəni dəyişməli. Hakimiyyət deyil ki, növbədə özü dərk eləməlidir ki, bunu dəyişmək lazım. Dəyişməsək, hakimiyyətin özünə də problem olacaq. Deməli, son 5 dəqiqə daxil oluruq. İzləyicilərdən xahiş edirəm ki, sizlərin fikirlərini oxuyacağım. Aktiv olun. Bacardığım qədər əksər fikirlərinizi əks etdirəcəm. Deməli, izləyicilərin fikirləri nədən ibarətdir? Qədir bəy yazır, əvvəl hakimiyyət Dovşanı araba ilə tuturdu. İndi elə bir siyasət işlədiblər ki, Dovşan özü tullanmır arabaya. Vallahi halaldır.
İronik ifadədir təbii ki. Mitingdə xalqdan çox polisdir. 19 yanvar sosial fondun qarşısında yürüyüş edəcəyi Aliyə xanım yazıb. Azərbaycan dövlət nə üçün zavod tikmir? Heybət Heybətov tiksin, niyə tikməsin? Deməli, Azərbaycan hakimiyyəti çoxlu zavodlar tikib, amma keyfiyyətsiz zavod, lazım olmayan zavodlar tikib, bunlar işləmədi. Nə qədər milyardlar Azərbaycana ziyan dəydi. Rayonların sosial iqtisadi inkişafı ilə bağlı nə qədər vəsait ayrıldı. Evet. Bu iş görəndə bütün bunlar hamısı planlı olmalıdır, ölçüb biçilməli olmalıdır. Yenə deyirəm, əgər rayonda lazım, deyək ki, Vesa Vesa budur. Deyək ki, niyə bilirsin sən Vesa Vesa? Velosiped İsmaili də başına qaldı hər halda. Deməli, Arif Bakılı yazır. Arif Bakılı yazır. Sizin zavodlar fikirləri hər yerdə. Bəli, bəli, bəli. Haqlısınız. Media məhdudiyyəti də Sahil Babayev qoyur. Xeyr, nə çox bu ölkədə Sahil Babayevlər. Media məhdudiyyəti hazırlayan da bəli, prezident təbaratına hazırlanıb. Və Milli Məclisdə saxta yoldan seçilmiş deputatlar da onu 3 oxunuşda artıq qəbul ediblər. Yevə davam edir. Mahirə Qarabağlı yazır ki, 3 manat 50 qəpiyə olan 1 litrlik qarğıdalı yağı 10 manat 50 qəpiyə olubsa artım olan 50 manat qəpik quruş deyilmi? Əlbəttə, əlbəttə. Esmir Əvəmmədov yazır, kommunalların limitini yığışdırıb qiymətini aşağı salma haqqında bir fikir yoxdurmu? Yəni, hər halda bu da... Təəssüflər olsun ki, yoxdur. Mən bir status yazmışdım ki, bu limitlər salınsın, ləv olunsun. Səhərsi gün qiyməti qaldırdılar. Bizim dostlar da mənə deyirdi, sənə xəbərim var. Dedim, ki, mənim xəbərim olub-olmaması məsələn, nə də var? Bununla qiyməti qaldırdılar. İndi açıqdır, bu həyat evlərində olan adamlar çox ciddi üzülmü çəkilir. Sonra bir ciddi məsələdə birisi nədir? Bax, yer gəlmişkən deyək ki, bu evlər var. 400-dən çox ev bu adamlar hələ sənədini vermirlər. Adamlar yaşayır orada. Yeni və məşqə verməyə bunu dənə aldılar. Yəni problemlər çoxdur, bir iki sahədə deyək ki. Azər əskər ödür neydi? Özlərindən özlərinə şikayət eləyək. Laçınlı bir izləyici yazır, uşaq pulu verilməlidir. Aliyə xanım yazır, millət acından ölür, hər şey bağdır. Qaz, işıq, su da çox bağdır. Pensiyada almırıq, necə yaşayaq? Oğurluq edər, 60 yaşımız var. Rəfilə Ağayevə yazır, Elşad bəy, dünən cənab prezidentin ad gününü təbrik etdiyi kimi xalqın bu çətin yaşayışını da yazırmı, Elşad bəy, yazırmı? Yazsa yəqin ki, reaksiya verər cənab prezident. Bunu birbaşa sizə ünvanlayıblar. Bir şeyi bir nəzər almalı ki, Azərbaycan bu 21-ci əsildir. Biz hər şeyi qara baxmamalıyıq. Azərbaycanın dövlətin başında olanlar kimdir? Onun deyək ki, yubiley yaşı varsa, siyasi təşkilatları kim onu təbrik edirsə, onu normal yanaşmaq lazımdır. Amma sosial iqtisadi problem varsa da bu prezidentin tələb olunmalıdır. Burada yəni qeyri-adi heç nə yoxdur. Bir söyüş dilində danışmaqdan yox, bu təklif dilində danışmaqdan real, deyək, təhlil dilində danışmağı öyrənməliyik nəhayətdə. Bu ayrı məsələ, bu ayrı məsələ. Rüfət bəyin ad gününü mən təbrik edirəm. Amma Rüfət bəyin əlində bir görəv varsa, yerinə yetirmirsə, mən onu ya təklif verəm, ya tənqid edirəm. Bunlar ayrı şeylər. Deyirlər ki, sizi də prezident təbrik edir mi müxalifət sədri kimi? Yox, bizi nəyi təbrik edəsin ki? Biz... Yəni, bir əsas olsun, ona görə təbrik edəsin. Kimisə indi ola bilsin ad günündə. Türkiyədə bu ənənə var da. Sadrıq zamanı tanınmış müxalifət liderlərindən biridir. 10 yaşlı olanda yəqin təbrik ediblər. Deməli, siz bayaqlar qeyd elədiniz ki, Azərbaycanda siyasi partiyaları dərnək həddini indiriblər, əzizləyicilər. Son 20 ildə Azərbaycanda siyasi partiyalara da, mediyaya da, vətəndaş cəmiyyətinə də münasibət bir mənalı olub. İzləyici də o anlamda haqlıdır ki, madam ki sizi 20 ildə bu şəkildə salıblarsa, niyə təbrik edirsiniz? Yox, əgər geri şeydən qarşılıqlı olmalıdırsa, qardaş Türkiyədəki kimi, siyasi partiya bir-birlərinə qarşı ən kəskin ifadələri deyərlər, sonda yenə resepsiyonlarda gəlib ana müxalifət lideri ilə əl-ələ görüşürlər. Açıq təşkilatı, Azərbaycanın pozulmasında... Rüfət bəy, bayram günləri olanda açıq zəng edib də bütün mən də daxil olmaq şərti ilə bu siyasi partiyaları təbrik edir. Mən elə bilirəm ad günlə bağlı deyir ki, yəni ad günü təbrik edir. Amma bu yeni bir komanda gəlir. Mən elə bilirəm ad günlə bağlı deyir. Mən elə bilirəm yubiley yaşım deyir. Bu Ədalət Vəliyevin yeni komandası gələndən sonra xeyli dərəcədə əvvəlkindən nisbətən münasibət dəyişir. Yəni heç olmazsa söz deyə bilirsən ki, bir xəstə olanda deyək ki, misal üçün deyirəm ha. Bu siyasi təşkilat rəhbərinə olub bir neçə olub korona yoxmuş adamları mən zəng edib demişəm frankestlər xəstədir. Baxın, yaxud bir kömək olsun, filan olsun deyir. Amma qalan da belədir, biz normal münasibətləri də saxlamalıyıq. Hakimiyyət, müxalifət bir-birinə söyüş söyməməlidir. İndiyənə qədər o yanlış fikirdir ki, mütləq xaricilərin köməyi ilə buna danışmalıdır. Biz nəhayət öz aramızda danışmağı öyrənməliyik. Ona görə də deyək ki, indiyənə qədər 21 olub, o vaxt var idi, X günü deyirdilər. X gün deyən adamlar bu dəqiqə hakimiyyətli təbliğatı ilə məşğuldur.
Bir normal danışmağı da öyrənməli, təklif verməyi də öyrənməli, tənqid eləməyi də öyrənməli. Ad günü də oldu deyək ki, kimisə ad günüdür, hakimiyyət, müxalifət deyək ki, mediada olan adamlar bunlar bir-birini təbrik eləməlidir. Hə, məncə prezident də əgər siyasi partiyalara sayğı əlaməti olaraq təbrik eləyə bilər. Ən azı prezidentin şöbə müdürü. Bu işi prezidentin adından eləyə bilər. Dünyanın yox, bayram günlərində edirlər. Mən evdim ad günü deyirsiniz. Siz bayram günlərində edirlər. Ad günündə. Ad günündə şübhəsiz ki. İnşallah eləyərlər. Əgər hakimiyyətdə qalsalar. Dünyanın İbrahimzadə maraqlı bir fikir yazıb. Rusça yazıb. Yəsli Çovdarova reabilitori. Əgər Çovdarova reabilitasiya olunsa, onu həmin an İnkvizisiya naziri qoyacaqlar. Çox maraqlı yanaşmadır. Ümid Ələkbərlinin son verilişimizin vaxtı sona çatıb, amma Ümid bəy zəhmət çəkib yazıb, onu oxumaq borcundur. Sovet vaxtı dərs bitəndən sonra şagirdlərə pulsuz yemək qoğal verirdilər. Müəllimlər şagirdlərin çalışmalarının ev tapşırıqları hazırlanmasına kömək edirdilər. Bədii ədəbiyyat oxuyurdular. Bütün bunların xərcini dövlət ödəyirdi. Repetitor qadağan olunmuş sahə idi. Sonra təmayüllü məktəblər çıxdı. Onlarda uşaq ali məktəbə daxil olmasa pulu geri qaytarırdılar onlar da. Həm də avtobuslar ayrılırdı şagirdlər üçün məktəb uzaq olanda, nəinki kəndlərdə, hətta uşaqlarda da. Əziz dostlar, əziz izləyicilər, elə mövcud hakimiyyət elə bir iş görür ki, millət müstəqilliyinə belə deyək, rəğbətlə yanaşmasın. Elə Sovet dönəminin nostalgiyasını yaşasın. Üsrəkli bayrağı sevməsin. Azərbaycanın himnini sevməsin. Torpağı sevməsin. Bayaq bir izləyicimiz yazdı. Mən onu utandım oxumağa. Dedi ki, oğlum var, qoymayacağım onu savaş olsa getməyə. Bax, bunu aşılayırlar cəmiyyətdə. Biz də bu prosesin qarşısında dayanmışıq. Bizim də səsimizi ona görə boğmaq istəyirlər internet televiziyaların azad fikri də ona görə boğmaq istəyirlər ki, bu tendensiyanın qarşısında dayanmışıq. Çox təəssüf ki, bizim verilişimizin vaxtı sona çatdı. Elşad bəyə təşəkkür edirəm. Elşad bəy, çox sağ olun. Bir saatdan artıq bərabər olun. Var olun. Canlı yayımızı burada sona çatdırırıq. Bizi izləyən hər kəsə və verilişimizin qonağına Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevə təşəkkür edirik. İzləyicilərdən sonda yenə xahiş edirik ki, lütfən çıxmamış yenə də bəyənin. Və imkan varsa paylaşın ki, daha geniş auditoriya verilişlərimizi sonra da izləyə bilsin. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.